Təşəkkür edirəm ucuz havada bizim çağırışımıza səs vermişsiniz, tədbirə iştirak edirsiniz. Bilirsiniz ki, inanclı insanların müdafiə komitəsi dəfələrlə toplaşıb, bugün də geniş tərkibdə belə hesab edirik ki, deməyə sözümüz var. Problemlər artıq günü-gündən artır. İlk növbədə yəqin ki, hamınız mətbuatdan oxumusunuz. Son dövr Gəncədə daha iki nəfəri istintaqsız, məhkəməsiz, terrorist adı qoyaraq məhv elədilər. Həbsdə yatan bizim dindar qardaşlarımızın vəziyyəti də ürək açan deyil, qənaət bəxş deyil. Orada da onlara digər siyasi məhbuslar kimi demək çox əzab, əziyyət verirlər. Biz bir dəqiqə də unutmamalıyıq ki, həmən o siyasi məhbuslar, dindar qardaşlarımız heç də öz istəyiləriyle, öz kefləriyle orada yatmıyor. Onlar bizim üçün orada ona düşünürler. Adam hərdən məhdər qalır. Azərbaycan ötünən sınava gün Azərbaycan bayrağının gününü bayram kimi qeyd edən insanlara bir çox hallarda onun yaşıl rəngini unudurlar. 150-dən çox Azərbaycanda bugün siyasi məhbus var. Onların 77 nəfəri inanclı insanlardır, dindarlardır. Və 43, səhv eləmirəmsə, 44 nəfəri nardaranlar. Mən hesab edirəm ki, bugünkü tədbir əsasən tələbnamə ilə qutarmalıdır. Hansı ki, onun biz konturlarını artıq cızmışıq. Yəni, tələb qoymalıyıq. Penitensiyar xidmətin qarşısındakı bəsdir. Orada yatan dindarlara siyasi məhbusları əzdiniz, əziyyət verdiniz, birinin balışının altına bıçaq qoydunuz, birinin nə bilim yalandan telefon atdınız, birinin nə çift atdınız arasındansa bəsdir. Biz Ədliyyə Naziri qarşısında məsələ qoymalıyıq ki, onsuz da şərdiyə tutduğunuz adamlar əziyyət çəkib. O türbənin içində də, həbsxananın içində də ikinci həbsxana yaratmıyor onlara. Biz Azərbaycan hökumətinə müraciət eləməliyik ki, bu dindarlar da sənin vətəndaşındır. Bunlar özdə sənin yaxşı vətəndaşındır. Mənəviyyatımızı, əxlaqımızı qoruyan insanlardır. Bismillahirrahmanirrahim. İlk növbədə məndə də tədbir iştirakçıları salamlayır və eləniz və elə təşəkkür edirəm ki, bu gözəl, bu mazimli tədbiri təşkil edilmiş və bir daha əzizləri yığıb, cəm edib, toplayıb araya. Mən çox indi bu bir neçə dəqiqədə demək istədiyim məsələ budur. Həqiqətən də bizim bu günləri vəziyyətimiz azınzaqlı vəziyyətdir. Yəni, xoşa gəlməyən bir hal və durumda yaşayırıq biz. Problemlər bir dənə, iki dənə döyür. İlk növbədə biz bunu artıq bilməliyik. Bunu öz həyatımızda başa düşüb və bəlkə də başa düşübmüşük. Sadəcə həzm eləməliyik ki, biz müsəlmanıyıq, müsəlman ölkəsiyik və özümüz də müsəlmanıyıq. Müsəlmanıyıq. Biz İslamçılıqda sadəcə bir dünyaya gələndə İslam kimi dünyaya gəlməyə çalışırıq və gəlirik. Bir də dünyadan köçəndə İslam kimi və müsəlman kimi köçürük və İslam qaydaqanunları əsasında. Bir dənə sadəcə gəlişimizlə gedişimiz İslam və İslam qaydaqanunları çərçivəsində. Amma həyatımızda 50 il, 60 il, 70, 80 az çox yaşadığımı nə qədər biz İslami və Allah Taalanın qoyduğu qayda qanununa özümüzü mülzəm və vacib bilirik ki, biz Allahın dediyi kimi yaşamalıyıq. İslamı qayda. Biz
Bunu artıq başa düşməliyik. Dünya buna başa düşür. Dünya başa düşür ki, dünyanın bu günləri nizat yolu ancaq İslamdan keçir. Əgər bu İslam gəmisinə kim səvar olsa, o xilas tapacaq və o sahilə yetişə biləcək. Biz bunu başa düşməliyik və biz öz həyatımızda bunu tətbiq eləməliyik. Nə qədər bizim İslamı dini anlayışımız vardır, nə qədər dini kitablar biz mütaliə eləyirik. Din, bütün dünyaya elm İslamdan, dindən nəşət tapıb, yayılıb. Avropalılar bizim İslamımızın, dinimizin təlimatlı bərəkətində bugün Avropa olub. Sən keçkinən, keçmişlərində Avropanı bax, nə hal deyidilər? Neyin sayəsində bugün Avropa, Avropa olub? Adı Avropadır, Hristiyandır, amma ged onun təlimatına bax, ged onun rəftarına bax, hərəkətlərinə bax, bütün İslamı dini qaydalara alınlar. Yəni, ona mən niyə əməl eləməməliyəm? Əcnəbilər ona əməl eləyib, gəlib olub məndən yuxarı başda əyləşib, yer alıb, amma mən öz əlimdə böyük xəzinəm ola-ola düşmüşəm onun bunun dalıcam. Öz nizat yolumu onun bunun qapısında axtarmaq istəyirəm ki, mənə yol göstərir. Halbuki onlar yolu mənim özümdən öyrəniblər. Mənim dinimdən, imanımdan, əqidəmdən öyrəniblər. Çox maraqlıdır. Bəzi hallarda biz indi sosial şəbəkələrdə, danışılanda, yazılanda, söhbətlərdə Avropanın görkəmli şəxsiyyətlərindən status gətiririk. Amma bu statusların ən yüksək zirvəsində dayanan, ən o hidayət bəxş edən, yol göstərici olan kəlamlar bizim öz İslamımızda, dinimizdə və İslamın böyük din xadimlərində olublar. Xacə Nəsrəddin Tusilər kimdir? Füzuli, Nizami, Seyid Əzim, bunlar kimlərdir? Bunlar bizə yol göstəriblər. Amma biz bu günləri o cürünü keçmişimizi sanki az qalı yaddan çıxardıq, amma düşmüşük, olası bu cürünə. Və bizim bu günləri ikinci ən böyük xoşa gəlməyən halımız budur ki, bizdə vəhdət yoxdur. Biz öz vəhdətimizi qorqayıb saxlaya bilmirik. Hamı ancaq özü üçün çalışır. Mən nə edeyim ki, mənim adım hallansın. Mən nə edeyim ki, xülasə qabaqda mən gibi əmələ gəlməz bu. Deməli, ölkədə baş tutan bu hadisələr hamısının kökü ondandır ki, ölkədə gözəl qanunlar var, amma hakimiyyət tərəfi təmiz qanunsuzluq yolu seçib. Azərbaycan ölkəsi dövləti Avropa Şurasının üzvüdür və onunla Avropa Şurasının qanunlarını qəbul edir. İndi daha İslam dindarlarına qarşı, nə tək İslam yox, ümumiyyətlə dindarlara qarşı, istəyir Yehova şəhidlərə, istəyir İslam şəhidlərinə, İslam dindarlarına təzyiqlərdən danışacağım. Avropa insan haqlarının konvensiyası, o cümlədən də bizim konstitusiyada açıq bildirilir ki, fikir 9-cu maddə, fikir, vicdan və din azadlığı hər insanın garantiyasıdır. Yəni, bu qanundur. Qanunu pozmaq olmaz. Əgər hansı dindar qanunu pozmur, sırf ibadət əməşğuldur, onun qanunlarını pozmaq olmaz. Bu qanunsuzluğa da açanlarla başlayıb belə ölkədə geniş yayılmağa. Deməli, 2011-ci ilə kimi ümumiyyətlə dindar işlərini nəzarət edən Qafqaz Müsəlman İdarəsi idi. Ondan sonra dindarların azadlığını daha keyfiyyəti təmin etmək üçün dini işlər qurumları yaradıldı. O gündən bəri başlayıb bu qadağalar. Ay nə bilim, dini ayniyyətləri keçirilər, bayramları keçirmək, aşura günləri qadağa qoymağa insanları məscidə gəlməyə, hətta qədim məscidlərinin bağlanmağı o səbəbi ilə qədim məscidi qeydiyyatdan keçməlidir. Hansı qeydiyyatdan keçməlidir bunlar? Yəni, bu qadağaların nəticəsi oldu ki, hakimiyyət radikalları qətiyyətlə qanunlara yol verməyə və bu yol nəticədə başlayıblar bu Gəncə hadisələri ilə yenə günahkar çıxartdılar İslamçıları. 9 nəfər adam öldürülüb, heç bir açıqlama qısa gedir, radikaldır, ekstremistdir, İslamçıdır. Amma nə çəkilişi var, nə bir sübutları var, nə məhkəmələri var, nə həbs etməyə cəhd də olmayıb. Girib evlərində, ya iş yerində dəlliyi kimi öldürüblər, əlinə silah qoyublar, deyiblər ki, bu ekstremistdir. Və bu
qanunsuzluqlar beynəlxalq təşkilatlarda da qeydə alınıb. Belə çox nüfuzlu beynəlxalq təşkilat var, Forum 18. Orada açıq şəkildə qeyd edib ki, bu sonuncu rubrikasında özüm də oran material göndərirəm, yazıb ki, Azərbaycanda müsəlman cəmiyyət digər dini cəmiyyətlərdən daha çox və amansız təqiblərə məruz qalır. Hər vaxtınız xeyir. Bilirsiniz, çox vaxt almaq istəmirəm. Periodik bu problemlə məşğul olanlar və siyasi məhbus problemlə məşğul olanlar elə bilirlər ki, ancaq bu hansısa kampaniya şəklində, yəni hansısa bir hadisələr olandan sonra hüquq müdafiəçiləri, hüquq müdafiə təşkilatları bu işlərlə məşğul olurlar. Belə deyir. Yəni, Məhməd İbrahim və başqa iki dindar məhbusumuz həbs müddəti bitdiyindən sonra da bir gün qalmış bağışlarının altından bıçaq çıxsa, onlar qaytarıldısa, biz bunu əvvəldən də görürdük, əvvəldən də bilirdik ki, belə bir şeylər olmalıdır. Və yaxud ondan sonra 16-cı zonda baş verən hadisələr başqa zonlarda da olurdu. Sadəcə biz faktları konstatirovat edirik və onları deyirik vaxtında, həmən vaxtda və yaxud Kürdəxanda deyək, Babəkər, Ruslana və Aqilə olan təzyiqlər, bu əvvəllər də olmuşdu. O faktları biz həmişə demişik, yəni hüquq müdafiə təşkilatlarda, hörmətli hüquq müdafiəçilərimizdə bunları həmişə deyiblər. Sadəcə ola bilsin ki, kimsə bunu ancaq özünə aid olanda, yəni yenə xanımın bayaqki sözü, mənə Almaniyadakı məşhur sözü yadmamışdı ki, saldı ki, əvvəl komünistləri apardılar, mən dinmədim çünki komünist öyrəydim. Sonra yahudiləri apardılar, dinmədim çünki yahudi öyrəydim. Sonra profsoyuz həmkarlar fəallarını apardılar, həmkarlar. Axırda da gəlib məni aparanda heç kimin səsi çıxmadı. Çünki heç kim qalmamışdı, hamını aparmışdılar. Bax, belə hadisələr baş verir. Mən heç kimi günahlandırmaq istəmirəm. Əlbəttə, bunun obyektiv səbəbləri var ki, bilirsiniz, demokratik düşərgədəki bu sayla və bu daxili münasibətlərlə hələ ki, biz heç nəyi dəyişə bilmərik həmən bu sferada, siyasi məhbus sferasında. Nə onları azadlığa çıxarda bilmərik, onların müddətini azalda bilmərik, nə onları işgəncələr olanda bir samballı surətdə o işgəncələrin qarşısını ala bilmərik. Bu aydın məsələdir. Amma hər halda bizim vəzifəmiz heç olmasa susmamaqdır, dayanmamaqdır. İnancı məhbuslar aydın məsələdir ki, bu birinci gündə mən hər halda bu proseslə məşğul olduğum vaxtdan ən çox təzyiqə məruz qalan inancı məhbuslar olub. Yəni, nə Abbasın başına gətirilənlər, nə öbürlər, indi adla demirəm, hamısının başına gətirilənlər, başqa siyasi məhbusların da başına gətirilmək. Bunu hamımız bilirsiniz. İndi bunu təzədən təkrar eləməklə, təzədən buna qayıtmaqla mən inanmıram ki, biz nəyisə yeniləyə bilərik. Hər halda biz öz işimizi görməliyik. Azərbaycan Xalq Cəbhəsi Partiyası ən çox siyasi məhbusu olan partiyadır. Yəni bugün Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin bütün müavinləri, müşavirləri, təşkilat komitəsinin üzvləri, gənclər komitəsinin rəhbərliyi həbsdədir. Amma biz partiya olaraq bu ən böyük baskılarla, repressiyalarla üzləşsək də yalnız öz məhbuslarımızın müdafiəsinə məşğul olub, yalnız özümüzə qapanmamışıq. Biz bütün tədbirlərimizdə qapalı, açıq, mitinglərdə, bütün siyasi məhbusların şəkillərini qaldırmışıq, bütün siyasi məhbusların məhkəmələrində iştirak etmişik və bundan anında buna çağırmışıq. Bütün siyasi məhbusları müdafiə eləmişik və bizim üçün açığı heç bir fərq olmuyor ki, bu hansı təşkilatdır, bu həbs olunan adamın bizə münasibəti necədir. Həmişə partiya sədri bizə deyir ki, əgər bir adamın bizə münasibəti şəxsən pisdirsə, amma şərlənərək haqsız yerə tutulubsa, onu müdafiə edin. Yəni, o belə bir söz var da, deyir, ədalətin olmadığı yerdə bütün ölümlər qətildir. Ədalətin olmadığı yerdə əslində bütün həbslər ədalətsizdir. Yəni, biz siyasi məhbusları bilirik ki, bu qədər. Amma bu günlərin heç siyasi məhbus olmayıb da o qədər şərlənərək həbs olunanlar var ki, məhkəməyə pul verib haqqı batırılanlar var, yəni, təcavüzə uğrayıb yenə də eyni qaydada haqqı batırılanlar var. Yəni, çünki bir ölkənin hər yeri qızıl olsan, və orada müstəqil məhkəmə yoxdursa, demək ölkədə heç nə yoxdur. Yəni, müstəqil məhkəmənin olmadığı, müstəqil hakimin olmadığı, müstəqil vəkillərin sıradan çıxarıldığı, qanunun hər gün tapdalandığı ölkədə, təbii, burada da dəfələrlə səsləndi, hamı məhbusdur və heç kim o ədalətsizlikdən sığortalana bilməz. Bəlkə də bugün bizlərdən kimlərsə həbs olunmayıb. Amma onun ailəsi, özü, övladı, yaxınları tutalım, o yardıma səhiyyənin qurbanıdır. Yəni, o keyfəsiz təhsilin qurbanıdır. Yəni,
bütün ölkədəki, bütün istənilən sahədəki o yaratmazlıqlar hər bir insanın haqqını taqdarıyır. Fərqi yoxdur hansı. Bəli. Yəni, ona deyil nəzərdən. Açığı, bu da çox səslənir, biz həmişə eyni şeyləri deyirik. Amma o sözlə əməlin üstə düşən məqamı var da. Yəni, bəlkə də adamlar, xeyli adamlar var ki, onlar ürəyində bizim kimi düşünür, onlar ürəyində o siyasi məhbusun yəni, işgəncəyə məruz qalması, ağır həbs alması da narahatdır, narazıdır. Amma onu dilə gətirib ifadə edə bilmir. Amma nəticədə onu göstərir ki, o passiv narazılıq, yalnız o içəridə olan narazılıq heç nəyə dəyişmir. O deyir, biri var əlinlə etiraz edirsən, biri var dilindən, biri var ürəyinlə. Biz birbaşa ürəyimizdən başlayırıqsa, yəni özümüz də Allahı dalladırıq, elə Allahı dalladırıq, hamını dalladırıq. Yəni bizim axı əlimizin, dilimizin hələ bu deməyə bunun gücü var, qüvvəti varsa, mən niyə ürəyimdə etiraz edəməliyim? Növbətdən iclasa gələndə də Amma konkret işə gələndə hələ bir tərəfdə, cəmiyyət ona görə də bu gündə. Şəriyyət deyir ki, bir an məliyyətdən aşağı hamısı cinayət verir. Bir də bu cinayətin başında elə dövlətin başçısı gəlir. Bütün bu göstərişi o verir. Onun tapşırığı ilə bu işlər görür. Hər bir ədalətli cəmiyyət olsa, ədalətli uşaq olsa, heç heç cürət edib iş görənməz. Bir dəfə Fars hökmdarı olur ki, çağırsın. Ona deyirlər ki, sənin saray hakimin rüşvət alır. Yollatdırıb görür ki, həqiqətən də rüşvət alır. Həqiqətən qazının dərsini soydurub kresloya çəkdirir, ondan qazının oğlunun orada oturur kresloya. Bir hər dəfə sən rüşvət çağırında yadvasa nəyin üstünə oturursan. Yəni, Azərbaycanda belə bir ədaləti hamımız gözləyir, hamımız arzu verir. Amma arzulamaq azdır, hərə bir adım iş görməlidir. Birinci mənim təşkilim odur ki, sənsə mənə gəz gəl, mən bu işi görməliyim, görməliyim. İkinci təşkilim odur ki, mən bir dəfə məhsuslarım qədər mərkəzdən təşkil edildi, Muhammedə bəyəndi onu, belə bəyəndi deyə də qaldı. Mən təşkil edirdim ki, bizim büyüğümüzün Köroğlusu da, deyək ki, nəbisi də, ondan sonra bütün qəhrəmanlarımız bu 160 məhbusdur. Və bu günləri biz onları təbliğ eləməliyik, bu günləri cəmaata çatdırmalıyıq ki, görün sizin xoş günü üçün kimlər cavan-cavan sürdür həbsanada. Buna görə mərkəzində və təşkil edirdim ki, bu siyasi məhbusların hamısının bir-bir məhkəmədə son sözləri toplansın və kitablarında çap olunsun. Əgər bir şey dəyişmək istəyiriksə mülkədə, doğrudan da dilədiklərimiz, dilədiyimiz o ədalatı bərpa etmək istəyiriksə, ilk öncə özümüzü dəyişməliyik. Özümüzdən başlamalıyıq. Yəni, birinci sual qarşıya qoymalıyıq ki, nə üçün baş verir bu hadisələr və biz nə etməliyik? Yəni, özümüzdən başlayıb, bir-birimizlə barışıqa getməyi bacarmalıyıq. Və çünki hamımızı, əgər öz şəxsi mənafiyimizi, ümumi mənafiyə naminə birləşdirə bilsək, doğrudan da biz çox şeylər ola bilərik. Deməli, heç də zor gücündə, heç də əl gücündə gücü ilə yox, yalnız və yalnız indiki xüsusən həm ölkədə, həm dünyada vəziyyəti dəyişmək olan yalnız ağıl gücünə. Yalnız ağıl vasitəsilə biz fikirləşməliyik ki, hansı metodlar ortaya qoyar. Əgər bugün Azərbaycanın məhkəmələri, Azərbaycanın hüquq mühafizə orqanları bütövlükdə çökmüş bir vəziyyətdədirsə, və yalnız bir telefon zəngi ilə insanların taliyini həll edirlərsə, biz nə etməliyik? Əgər bir dustağın, məsələn Bunyadov, hansı ki mən onu gətirib bir, deməli, nasılqada gətirib xərək qoyurlarsa, atırlarsa yerə onun məhkəməsi gedirsə, bu böyük faciədir. Bu, ümumiyyətlə, ölkədə hüquq mühafizə sisteminin iflasıdır. Yəni, əslində, baxanda bu, insana olan hörmətsizlikdir. Yəni, bu, heç bir dünyanın ölkəsində belə yoxdur. İnsanlığa daha doğrudur. Bu, insanlığa qarşı bir savaşdır. Yəni, hər tərəf qoysa. Ona görə də mənim təklifim yenə də budur ki, biz səbirlə, ağınla, yəni daha çox o pafoslu, daha çox o qürurlu sözlərlə, çıxışlarla yox. Məsələn, daha çox ağınla fikirləşməliyik ki, nə edək, necə edək ki, dostlarları, necə bizim kollegalarımızı həbsdən çıxardar və həm də ki, hakimiyyətə təsir edə bilək. Hakimiyyətə təsir edə bilək, digərlərlə təsir edə bilək ki, bu azınlıqlara ölkədə son qoyulsun.
İlk əvvəla Azərbaycan xalqına təbrik eləmək istəyirəm ki, inşallah ki, bu Ərbəyin yürüşündə yaratdıqları bu əzəmətli bir nətər deyilər, bir əzəmətlə gediblər Ərbəyin yürüşündə, orada bir gözəl bir görüntü yaradılar. Buna görə Azərbaycan xalqına doğrudan da təbrik düşür. İnşallah ki, onlar doğrudan da bu yola sədq ürəklə, sədaqətlə getmiş olarlar və istəklərini, hadiyyətlərini İmam Hüseyin Ağadan istəyərlər və inşallah ki, Mövlamız kömək olar bu hadiyyətlərin, bu istəklərin tezliklə qabul olması. Təqribən Azərbaycandan 12-17 min arası insanın Ərbəyin yürüşündə iştirak eləməsindən yazırlar. Belə bir əzəmətli yürüş keçirən bir xalqın, mən belə fikirləşirəm ki, öz ölkəsində neçə-neçə dini bir alimin məhbəs həyatı yaşamağı məncə bir utancdır. Birinci, olaraq xalqıma bunu istəyirəm, bir də yada salım ki, düzdür, həyat keçir, günlər keçir. Onlar artıq 8-9 ilə yaxındır ki, məhbəsdədirlər, zindandadırlar. Oradan da baxmayaraq ki, çətin günlər keçirdirlər, təzyiq altındadırlar hər cür, həm ailələrinə, həm özlərinə. Amma yenə də öz haqq sözlərini, haqq səslərini ucaldırlar və heç nədən də çəkinmirlər və öz həyatlarını, yəni, əllərini alaraq yürür. Qədəm basıblar və bilirlər necə xətərlərlə üzbə-üzlə, necə təhlükələr onları gözləyir, həm özlərin, həm övladların, həm yaxınlar. Amma yenə də orada ola-ola səslərin ucaldırlar həmişə. Amma bizim xalqımız, mən görürəm ki, bu neçə ildə düzdür, yaxşı hərəkətlər olub, cəryanlar işə düşür, qurumlar yaranır. Xalqımızda bir növ dirçəliş baş verir. Amma bunlar yenə də azdır. Əgər doğrudan da illər boyu biz həmişə kitablarda oxumuşuq, tarixdə oxumuşuq, həmişə eşitmişik bunu ki, müsəlman Azərbaycan xalqı İmam Hüseyn ağanın yolunun yolçusudursa, şücaət və qeyrət kişiləri, qadınları bu diyarda boyatıblarsa, böyüyüblərsə və bu torpağın Köroğlu kimi, Cavad xan kimi və başqa-başqa əzəmətli insanları varsa, belə bir millət bu vəziyyətə düşməli deyil. Və bu qədər insan Ərbəyin yürüşünə qatılırsa, bu qədər insan həmçinin bu cəmiyyətdə çıxıb tələb eləyə bilər bu qədər. Çox da deyil ki, amma get-gedə də çoxalır məhbuslarımız. Belə olsa, gərək hələ minlərlə, bəlkə daha çox 10 minlərlə insanın zindana salsınlar. Oradakı qatilləri, min cür məsələn cinayətkarları buraxsınlar, necə ki buraxırlar və sədaqətli insanları, pak söz deyən insanları, pak yolun yolçularını zindana salsınlar. Əgər doğrudan da Ərbəyində belə bir yürüş yarada bilirsə bizim xalqımız, bizim qeyrətli kişilərimiz varsa, hökmə onlar elə qayıdırlar vətənə və oradan o İmam Hüseyn ağanın suyunu içirlər, oranın abhavəsi onlara deyir. Hökmən gəlib bu ölkədə də tələb eləməlidirlər. Və bizim hökumətimizə anlatmalıdırlar ki, bu insanları öz xalqına, öz millətinə xidmət edə biləcək insanları, onları paklığa, onların cavanlarını, yaxşılığa, yaxşı işlərə dəvət edən insanları tutub bu qədər bu neçə illər zindanda salıb orada çürütmək lazım deyil. Bunu hökmən bizim cəmaatımız, millətimiz, həm kişili, həm qadınlı, cavanlı, qocalı, kiçikli, böyüklü başa salmalıdırlar bizim hakimiyyətə. Bugünkü gün bilirsiniz 12 noyabrdır. 12 noyabr Azərbaycan Respublikasının konstitusiya günüdür. Bəlkə də bunun təsadüfən seçilməyib. Bütün mən düşünürəm ki, baş verənlər, onun nəticəsidir ki, Azərbaycan Respublikasının konstitusiyası kağızdır. Qanundur. Əgər o qanun olsaydı, bu qədər
yəni haqsızlıq, bu qədər ədalətsizlik başalıb getməzdir. Nə qədər ki, konstitusiya formaldır, kağız üzərində yazılmış və heç bir insanın konstitusiyada göstərilən heç bir hüquq və azadlıqları yoxdur. Bu həbslər davam edəcək və heç kim də bu həbslərdən sığorta olunmayacaq, olunmur və olunmayacaq da. Təbii ki, toplantının məqsədi budur ki, biz nə isə dəyişə bilməsikdə, nə isə gündəmdə saxlayırıq, nə isə cəmiyyətə çatdırırıq ki, yəni gücümüz çatmasa da belə biz nə köləliklə, nə də ki, bu qədər baskı ilə barışıram deyilik. Bizim bütün siyasi və vicdan məhbuslarımız son nəfərinə qədər, azad olunmayana qədər və ölkədə qanunun aliliyi təmin olunmayana qədər, ölkədə demokratik dəyişikliklər baş verməyənə qədər, yəni biz gücümüz daxilində həbsdə olanlarımızla bərabər mübarizəmizi davam etdirəcəyik. Burada Hacı xanım da qeyd elədi, biz yalnız orada olanları həbsdə olan hesab eləmirik. Bu gün elə burada toplaşanlar da və ölkə bütünlükdə yəni bir məhbəsdir, həbsxanadır. Fərq çox azdır. Mən deyərdim ki, onlar daha izzətlidirlər, çünki onlar öz vəzifələrinə əncam veriblər bu günləri. Şərlə, böhtənlə, saxta iddianla həbsdədirlər. Biz də bacardığımızı eləyirik və eləməkdə də davam edəcəyik. İnşallah düşünürəm ki, bu yalnız bir müəyyən bir cami insanların vicdan və insanlıq borcu deyil. Biz xalq olaraq meydana çıxmayan ekibi, biz xalq olaraq bir tövlükdə, birlikdə hamılıqla mübarizə aparmasıq, çox çətin məsələdir ki, yəni bu qədər zülm, ədalətsizlik və qanunsuzluğu aradan qaldırmaq mümkün olsun.